Koronavirus pandemiyasının yayılması global iqtisadiyyatda negatif meyillərin artmasına gətirib çıxarıb. Azərbaycanda da dövlət büdcəsinin xərcləmələrində yeni tələblər yaranıb. Buna görə də 2020-ci ilin dövlət büdcəsinə dəyişikliklər təklif edilir. Təkliflərə əsasən büdcəyə Dövlət Neft Fondundan 880 milyon manat əlavə vəsait transfer ediləcək. Neft satışının büdcə daxili olmaları da dəyişdiriləcək. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin hökumət rəsmiləri ilə birgə müzakirəsində bu məsələlərə baxılıb. Pandemiyanın diktə etdiyi keyfiyyətcə yeni sosial-iqtisadi çağırışlar Azərbaycan dövlət büdcəsinə yenidən baxılması zərurətini yaradıb. Təsdiqlənmiş bütün sosial-iqtisadi layihələrin icrası təmin olunacaq. Səhiyyə sahəsinin artan ehtiyacları, əhalinin həssas qruplarına, dövlət şirkətlərinə, sahibkarlıq subyektlərinə, kiçik və orta biznesə dövlət dəstəyinin göstərilməsi davam etdiriləcək. Eləcə də ölkənin müdafiə qabiliyyətinin və təhlükəsizliyinin daha da artırılması, digər dövlət ehtiyaclarının təmini, dövlət büdcəsinin xərclərinin artırılması ilə bağlı yeni çağırışlara formalaşdırır. Pandemiya ilə əlaqədar kənd təsərrüfatı və rabitə sahəsi istisna olmaqla iqtisadiyyatda azalma var. Buna görə də dövlət büdcəsində dəyişikliklər təklif edilir. Bu il üçün yenilənmiş makroiqtisadi proqnozlar əsas götürülməklə aparılan hesablamalar əsasında dövlət büdcəsinin dürüstləşdirilmiş gəlirləri 24 milyard 124 milyon manat nəzərdə tutulurdu. Bu isə ümumi daxili məhsulun 35,3% olmaqla 2020-ci ilin təsdiq olunmuş proqnozu ilə müqayisədə 10,5 milyon manat azdır. Nəticə olaraq yenidən baxılma ilə təsdiq olunmuş dövlət büdcəsinin vergi və rüsumlar üzrə, habelə dövlət büdcəsindən maliyyələşən təşkilatların büdcədən kənar daxil olmaları 890,5 milyon manat azaldılır. Bunun əvəzinə Dövlət Neft Fondundan dövlət büdcəsinə transfer olaraq 880 milyon manat vəsait ayrılır. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsində hökumət rəsmiləri ilə birgə 2020-ci ilin dövlət büdcəsinə dəyişikliyi layihəsinin birinci oxunuşda müzakirəsi zamanı bu barədə məlumat verildi. Bugünkü proseslərin gedişatı bir daha göstərir ki, bir tərəfdən bizim gəlirlərimiz azalır, digər tərəfdən isə pandemi ilə mübarizə tədbirlərinin həyata keçirilməsi üçün əlavə vəsaitə ehtiyaclar yaranmaqdadır. Bunları nəzərə alaraq yeni çağırışlar kontekstində dövlət büdcəsinin xərcləri üzrə əlavə tələbat 1 milyard 372 milyon manat məbləğində qiymətləndirilmişdir. Beləliklə, dövlət büdcəsinin gəlirlərinin azalması, xərclərinin isə əlavə artması nəticəsində 2 milyard 299 milyon manat məbləğində maliyyə təminatı olmayan xərclər formalaşır. Dövlət büdcəsi qarşısında duran yeni çağırışların təmin olunması və büdcənin gəlir və xərcləri arasında tarazlığın bərqərar edilməsi məqsədi ilə büdcə qaydasının tətbiqini müvəqqəti dayandırmaqla cari ildə yumşaq kontrsiklik büdcə siyasətinin həyata keçirilməsi zəruri hesab edilir. Dəyişikliklərdən sonra büdcədə 774 milyon manat sərbəstləşdirilmiş vəsait yaranacaq ki, bu da zəruri ehtiyaclar üçün xərclənəcək. Ümumilikdə bu ilin ilk 6 ayında dövlət büdcəsinin icra göstəriciləri həm gəlir, həm də xərclər olaraq yerinə yetirilib. Lakin birinci yarım ildə dövlət büdcəsinin icrası müsbət olsa da, makroiqtisadi göstəricilər ikinci yarım ildə maliyyə probleminin yaranacağını proqnozlaşdırmağa imkan verir. Əgər biz 2019-cu ildə 2020-ci ilin büdcəsini qəbul etdiyimiz zaman 2020-ci ildə real iqtisadi artımı 3%, o cümlədən qeyri-neft ödəyimini 3,8% proqnozlaşdırmışdıqsa, amma hazırda bildiyiniz kimi bu ilin sonuna qədər iqtisadi artımın minusdan, yəni ki, -5% həcmində olacağı planlaşdırılır. Yəni bu dərəcədə dəyişiklik iqtisadiyyatda kifayət qədər böyük bir dəyişiklik, nominal ifadədə götürsək, bu ümumdaxili məhsulun 8% azalması deməkdir. Beynəlxalq bazarda neftin qiymətinin aşağı düşməsi şəraitində neftin büdcə daxil olmaları qiymətinə də yenidən baxılır. Çünki həmin daxil olmalar da nəzərə alınmaqla bu il büdcəyə daxil olmalarda azalmalar gözlənilir. Buna görə də neft qiymətlərinin bu vaxta dək olan 55 dollar deyil, 35 dollardan götürülməsi təklif edilir. Baş vermiş mürəkkəb vəziyyət ilk gündən ölkə rəhbərliyinin tapşırıqları ilə nəzarətdə saxlanılıb və hökumət tərəfindən təsdiqlənən geniş tədbirlər planı da bu qəbildəndir. Mürəkkəb situasiya İlk günlərdən ölkə rəhbərliyinin nəzarətində saxlanılmış, yaranmış vəziyyətin təsirinin minimuma endirilməsi məqsədi ilə ölkə başçısı tərəfindən hökumətə konkret tapşırıqlar verilmişdir və koronavirus pandemiyasının və bundan irəli gələrək dünya enerjisi bazarlarında baş verən
kəskin dalğalanmaların ölkə iqtisadiyyatına, makro sabitliyə, ölkədə məşğulluq məsələlərinə, sahibkarlıq subyektlərinə mənfi təsirin azaldılması ilə bağlı bir sıra tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamının icrası üçün hökumət tərəfindən geniş tədbirlər planı təsdiq edilmişdir. Tədbirlər planında iqtisadi artım və sahibkarlığa dəstək, məşğulluq və sosial rifaha dəstək, makro və maliyyə sabitliyin qorunması tədbirləri nəzərdə tutulmuş və hal-hazırda icra olunmaqdadır. İclasda sosial təminat və müdafiəni həyata keçirən müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi 2020-ci il büdcəsi, işsizlikdən sığorta fondunun 2020-ci il büdcəsi haqqında qanunlara dəyişikliklər birinci oxunuşda müzakirə olundu və plenar iclasa tövsiyə olundu. Əli Rzayev, Atabala Vəliyev, Tural Məmmədov xəbərlər.